Türkan qəsəbəsində yaşayan Vüqar Əmirov və qardaşı Afər Əmirov onların ata-baba torpaqlarının Türkan qəsəbə nümayəndəsi tərəfindən saxta sənəd çıxararaq satılmasını qeyd ediblər. Vətəndaşlar həmçinin onu da bildirirlər ki, qəsəbə nümayəndəsinin arxasında güclü adamlar olduğundan onların həyatı təhlükə altındadır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Xəzər rayon Türkan qəsəbəsi sakini Əmirov Vüqar Əhmədağaoğlu. Mən göz açmışam bu kətdə, qəsəbədə doğulmuşam. Amma bizim ailəyə qarşı olan haqsızlıqlar çoxdur, həddindən artıqdır. Dəfələrlə müraciətlərimizə baxmayaraq heç bir nəticə olmayıb, əldə edə bilməmişik. Öncədən nə kimi haqsızlıqlar var? Qardaşım Əmirov Afər Əhmədağaoğlu yer almışdı. Bu torpaq sahəsini gördüyünüz bu torpaq sahəsini almışdı. Sonra Afərin evini bax söktülər, darmadağın elədilər. Mollağı adlı şəxs, Türkan sakini, Quliyev Mollağı Fəzaimoğlu. Neçə illər qaçaq olmayına baxmayaraq, o yəni ki onun yumruğunun dözən olmur. Yəni ki onun qılıncının arxası da kəsir, qabağı da kəsir öz dili ilə desək. O neçə illər qaçaq olub, yəni hal-hazırda ona toxunulmazlıq verilib. Onun yanında indi gedib çəkiliş eləyəcək, bütün Türkanın torpaqlarını zəbt eləyib satır, maklerdir. Bu günləri mən bugün belə danışmayım da səbəbi odur ki, fürsətdən istifadə edib Ali Baş Komandamıza təşəkkür edirəm ki, bizim işğal altında olan torpaqlarımızı aldı. 30 illik, 27 illik torpaqlarımız işğal olmuşdu. Onları aldı. Sağ olsun. Təşəkkür edirik. Bir vətəndaş olaraq cənab prezidentimizə, bütün qazilərimizə, əskərlərimizə, şəhid ailələrinin qarşısında baş əyirik. Sağ olsunlar. Amma ki biz də demək olar ki 20 ildən yuxarıdır ki müharibə elan eləmişik. Nə kimi müharibə? Yəni ki bizim qardaşımın evini söktülər. Bu vəziyyətə saldılar. Bundan da ürəkləri soğumadı. Telman adlı bir şəxs, Balayev Telman Dadaşoğluna satdılar. Dəfələrlə rəsmi qaydada Afər, mən müraciətlər eləmişik, YouTube kanallarına çıxmışıq, müraciətlər eləmişik cənab prezidentimizə, ölkə başçımıza. İndi onu nəzərə almaq olar ki, bu vaxta can boş qarışıq idi, torpaqlarımız işğal altında idi. Amma indi görürük ki, dövlətimiz gözəl kadrlar seçib, gözəl kadrlar işləyir, iş aparırlar, həqiqətən də iş gedir, vətəndaşların qayğısına diqqətlə yanaşırlar. Biz də indi fürsətdən istifadə edib öz tələbimizi yerinə yetirmək istəyirik ki, bizim qardaşımın evini söküblər, Babək adlı bir şəxsə satıb, Mollağı, Quliyev Mollağı, Fəzaimoğlu bir qrup şəxslərlə birləşib. Bax, mən indi danışıram, sizə müsahibə verirəm. Mollağı ya məni öldürtdürəcək, ya məni həbs elətdirəcək. Yəni ki, bu dəfələrlə olub, Xəzər rayon 1-ci polis bölməsində biz gedib rəsmi qaydada izahat vermişdik ki, bunlar Mollağının obyekti var burada, Eldar İstirahət Mərkəzi dəniz qırağında. Orada söhbət olmuşdu ki, Mollağının yanındakı Əliyar adlı bir şəxs, güya yazandır, demişdi ki, Afərlə Vüqarı mən getirərəm aradan. Həmin o Telman ki, Afərin yerini zəbt eləyib, qeyri-qanuni Afərdə sənədlərin olmayına baxmayaraq, yerin sənədləri Afərdə olmayına baxmayaraq, zəbt eləyib Afərin yerini icra hakimiyyətindən Afərə verilib, bu yer fişə sənədlərlə zəbt olunub. Siz məsələ ilə bağlı adiyyatı qurumlara müraciət etmişsiniz? Dəfələrlə müraciət etmişik, hətta birinci bölmədə dəfələrlə müraciətlər etmişik ki, Xəzər rayon icra başçısı, məsələ ilə bağlı Xəzər rayon icra başçısı, ona da öz təşəkkürümü bildirirəm, Elşən Salahov canablarına, o yeni gəlib, öncədən başqa bir icra başçısı idi. O, yəni ki, onun yanına şəxsən bizi buraxmırlar ki, biz gedək sözümüzü deyək. O doğrudan da gənc kadrdır. Bir haqq qeyd elədiyim kimi cənab prezidentimiz gənc kadrları qoyub, onlar da gözəl iş aparırlar. Hamısına təşəkkür edirik. Amma Türkanda Afərin tək Afər adlı şəxs deyil. Gedib görəcəksiniz. Bir qrup şəxs peyda olub. Cəmaatın hasarlı divarlarını, heç bir yəni ki qurum deyil, aidiyyatı qurum deyil. Sadəcə bunlar nədir? Bunlar maklerlərdir, dəllallardır. Sizcə bu maklerlərin arxasında
arasında kim dayanıb ki, bunlar? Yəqin ki, yüksək çinli məmurlar dayanıb ki, mən qeyd elədim ki, mən danışıramsa, məni ya həbs eləməlidirlər, ya öldürtdürməlidirlər, avtoqazağa salmalılar, neysə eləməlidirlər. Yəni, bunların dalında, bunların dalı bağlıdır. Bu maklerlər, cəmaatın sənətli yerlərini, dedə-babadan olan arxivinin sənətli yerlərini gəlirlər, maşınla, traktorla sökürlər bu hal, yəni baş verib, bir neçə nəfər var artıq, sökürlər divarlarını, mənimsəyirlər, deyirlər, get hara istəyirsən deyinə. Məhkəmənin qərarı olmadan, dövlətimizin, yəni məmurların şey olmadan, bu kimdir bu makler ki, vətəndaşın evini sökür? Afərin yerini, afərin evini. Reşid Mollağanın qardaşı gəldi traktorla, yerini yəksən elədi. Afər orada yaşaya-yaşaya, Afəri Çaşkov, Allah baxış vardı, dartdı bu ayıra, evini söktülər. Hələ bir haqsızlıq olar. Xayiş edirəm dövlətimizdən, cənab Hikmət Hacıyevdən xahiş edirəm. Cənab Prezidentimizdən, uzun müddət Xəzər rayonunun deputatı olan Mehriban xanım Əliyevadan xahiş edirəm. Bir vətəndaş olaraq biz hər seçkilərdə fəal iştirak etmişik bütün ailəmizlə. Yəni ki, xahiş edirik ki, bu işlərlə şəxsən maraqlansınlar. Biz bilirik ki, həqq ədalət yerində qərar tutacaq. Baxmayaraq uzun müddət keçib, 27 ildir işğal altında olan torpaqlarımız da qalmışdı. Hal-hazırda bugün azad oldu işğaldan. Biz istəyirik ki, Türkan kəndinin işğalda olan torpaqları azad olsun. Türkan dənizini zəbt ediblər. Mənim anamın 75 yaşı var, mən onu apara bilmirəm ki, o orada dənizin havasını qəbul eləsin. Baxmayaraq dənizin yanında o göz açıb işıqlı dünyaya. Bütün torpaqları, dedə-baba torpaqlarımızı zərk ediblər, hektarlarla satırlar, heç kəs də onlara dur demir. Xahiş edilən bu Mollağı gilinin və Mollağanın ətrafında olan bir qrup şəxsə dur deyən tapılsın. Onlara desinlər ki, bu çirkin əməllərindən çəkilsin, qanun qarşısında onlar cavab versin. Bu Telman Balayev kimdir ki, Afərinin adına olan sənədi, fişə sənəd çıxadıb, orada hasar tikib. Bunu Nurcanlı qurumlar görmədi, bu hasar tikir. O, ora sayğac qoydu. Hansı sənədin müqabilində ora sayğac qoydu? Deyir, atası satıb. Atam bugün dünyada yoxdur. Yalandan onun adından istifadə eləməklə. Atam satıb, hansı qonla imzanla satıb? Hansı rəsmi sənədlə satıb? Neyinlə satıb? Atam satıb evində deməyib ki, torpaq satır. Ha? Atam satsaydı, el ağzından deyərdi bizlərə. Yəni, bugünləri biz görürük ki, Türkan Cilan nümayəndə keçmiş sədri həbs olunub, yəni bu fişə sənədlərlə. Ona görə biz dəfələrlə müraciətlər etmişik ki, ola, o belə eləyib, Mollağa belə eləyib, baxan olmayıb. İndi xahiş edirik rəsmi aidiyyatı orqanlardan ki, bu Afərin işi ilə yaxından maraqlansınlar. Telman Balayev kimdir ki, Afərin dövlət tərəfindən verilən torpağını zəbt eləyib? Mollağa kimdir ki, Türkan kəndinin bütün torpaqlarını, bax o gördüyünüz torpaqlarının hamısını Mollağı fişə sənədlər çıxardır. Sürüşdürmə deyirlər. Sürüşdürmə eləyir. Çıxarışı vurur bura. Buradan sürüşdürmə eləyir. Oturdur ora. Oradan Sputnikla deyir ki, sənindir. Bir adamı torpağını 10 adama satırlar. Mən danışmışam, mən 5 ildən sonra, bəlkə 5 gündən sonra olmayacağım. Yəni ki, onlar nə gəlir elən? Pul var, imkan var, havayı torpaqlardır, dövlətin torpaqları satırlar. Hər şeyləri var, obyektləri var. Hər şeyləri var öz dilləyinə desək. Mən də gözəl dövlətim var, dövlətimə sığınıram. Mən olmasam da, məni aradan getirmiş də olsalar, xahiş edirəm ki, bu işlərlə bilə vasitə maraqlansınlar. Mən Əmirov Afər Əhmədağoğlu, möhtərəm prezidentimizdən və onun xanımından artıq dərəcədə xahiş edirəm ki, bizim haqqımızı bərpa eləsin. Bu dəniz qırağlarını Mollağa Quliyev Fəzayevoğlu zəbt edib, böyük məmurlara satır, özü öz bildiyi kimisə eləyir, bizim haqqımızı tapdalayır. Mən dəfələrlə müraciət eləmişəm YouTube-lərdə ki, bizi dövlətə qarşı çıxartmaq istəyir bəzi məmurlar. Baxan olmayıb. Rəşad Vəkiloğlu da gəlib çəkiliş aparıb mənim barəmdə. Dövlətə çatdırmaq üçün gedib kimlərdənsə, nəsə alıb, hansısa kanalda işləyirdi, gəlmişdi çəkilişə. İsveç kanalında, İsveç TV-dən gəlmişdi sürən gün. Axşam xəbərlərində baxarsınız. O axşam, bu axşam gedib kimdənsə, nəsə umub, bizi belə haqqımızı pis günə salıb. Biz inanırıq dövlət məmurlarına, dövlətin qurumlarına, ancaq bu da bir dövlət kanalı kimi kasıbları aldadırlar.
öz xeyirlərini güdürlər. Korrupsiya boş alıb gedir Xəzər rayonunda. Xahiş edirəm bu korrupsiyaya zədə son qoysunlar. Prezident gəlsinlər, baxış keçirsinlər, görsünlər ki, bizim dənizin nə günə qoyub. Hətta dövlətin öz gəmisi, dövlətə məxsus, mallağı o vaxt almışdı, təzə söyləyəndə onu da batırıb. İndi güvənirlər ki, onu batıra bilmişəmsə, onunla çox sirlər var. Xahiş edirəm bu gəmi hesabında dövlət özü araşdırsın, nə üçün batıb, nə eləyib, görəcək ki, bu mallağı nələrə qadirdir. Xahiş edirəm möhtərəm prezidentdən, bizi bir maraqlansın.